Ağdaşda şəhid ailələri və Qarabağ müharibəsi əlilləri üçün inşa olunan bəzi fərdi evlərin güya keyfiyyətsiz, yaşay üçün yararsız, yarımçıq halda tikilərək sahiblərinə təqdim edildiyi barədə yayılan məlumat həqiqəti əks etdirmir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Sosial Xidmətlər Agentliyindən bildirilib ki, rayon sakinləri Baxşəli və Tərlan Səfərovlar üçün tikilən fərdi evlərin inşası ötən ilin dekabrında yekunlaşıb. Müasir tələblərə uyğun yaşayış şəraitinə malik evlər kimi təhvil təslim aktları əsasında onlara təqdim olunub. Evlər təhvil verilərkən onlarda normal şərait, təchizat olub. Müqayisə etdikdə də aydın görünür ki, həmin mənzillərdə sonradan belə acınacaqlı vəziyyət yaradılıb. Divar kağızları qəsdən qoparılıb, divarlara, qaplara da ziyan vurulub. Evlərdə quraşılmış aksesuarlar da sonradan sökülüb və görünən bəzi nöqsanlar, fəsadlar isə evlər təhvil verildikdən sonra onlarda uzun müddət yaşayışın olmaması, yəni evlərin uzun müddət sahibsiz, baxımsız buraxılması səbəbindən yaranıb. Rayonda şəhid ailələri və Qarabağ qazilərinə yeni evlərin tikilməsinə 2020-ci ilin sentyabrında başlanılıb. Rayonun Pirəyir kənd ərazisində ayrılan torpaq sahəsində 8 mənzilin tikintisi aparılıb. Mənzillərin bütün lazimi aksesuarlarla, kommunal sistemlə təchizat işləri də aparılıb. Mənzilləri təhvil alan şəxslər evlərdə yaradılan yaşayış şəraitindən razılıqlarını ifadə ediblər. Bu razılıqlarını təhvil təslim aktlarında da öz imzaları ilə təsdiqləyiblər. Təhvil verilərkən evlərin, mənzillərdə yaradılmış şəraitin fotoları da çəkilib. Vətəndaşın günahı ucubatından yaranmış həmin nöqsanların da aradan qaldırılması üçün, cari təmin işlərinin görülməsi üçün aidiyyatı podratçı şirkətə tapşırıq verildi bu barədə. Vətəndaşlar tərəfindən məsuliyyətsizcəsinə belə yalan məlumatın verilməsi böhtan xarakteri daşıyır. Xatırladaq ki, bir neçə gün əvvəl Baku TV-nin əməkdaşları sözü gedən ərazidə çəkiliş aparıblar. Bir qrup şəhid ailəsi və Qarabağ qazisi dövlət tərəfindən tikilib verilən mənzillərə köçə bilmədiklərindən şikayətləniblər. Minayə Zamanova, Baku TV.